Mama, bu PR, marketing, SMM bir-birindən qarışdırır. Mən necə məsəl üçün özüm Apple-ın saatını taxa-taxa fərqli brendin saatını öz səhifəmdə təqdim edə bilərəm. Yəni sabah insanlar görməzmi? Hansı ki marketing fikirləşir ki, mən bu məhsulu hansı qiymətə satım ki, insanlar alsın. Hı. PR fikirləşir ki, bu məhsulu mən hansı bir şəkildə ensa-ra təqdim çatdırım. çatdırım. Onunla müqavilə imzalanmışdı ki, sən hansı konsertdə olacaqsansa, sən hansı bir vəziyyətdə olacaqsansa, ancaq bizim tərəfindən gələn kübləri qəbul edəcək. Hər vaxtınız xeyir olsun dostlar, ayda xanımlar, biz PR mövzusunda verişimizin ikinci hissəsindəyik. Ayda xanım təkrar sizi salamlayıram. Keçən dəfə biz danışdıq, PR nədir, onda kimlər gələ bilər, nə şəkildə bunu edə bilər. İndi isə səsə belə bir sualım var da. Marketing, PR və də SMM Azərbaycanda bu günləri mənə gəlir ki, çox qarışdırmışıq bunları. Mən istəyirəm siz buların hər birinə ayrı-ayrılıqda aydınlıq gətirəsiniz. Nədir bunlar? Bugünkü günümüzdə təkçə siz yox. Demək olar ki, hamı bu PR, marketing, SMM bir-birindən qarışdırır. Hı -hı. Və bunu ancaq bir elm olaraq görürlər, bir elm adı altında başa düşülür. Amma bunu bəzən peşəkarlar belə qarışdırırlar. Hı -hı. Peşəkarlar belə bunun arasındakı fərqləri tapmaqda çətinlik çəkirlər. Nəyə görə? Çünki oxşar cəhətləri olduğuna görə Hı -hı. fərqləndirəndə bunlarda bəzi problemlər yarana bilər ki, çətinlik çəkirik. Universitetə qəbul olana qədər, magistraturağa qəbul olana qədər mən özüm belə çətinlik çəkirdim. Hazı ki PR sahəsində işləyirdim, amma mənim nəzəri biliklərimdə boşluq aldığıma görə, boşluqlarımın olduğuna görə fikirləşdim ki, bu magistraturasını almalıyəm ki, o boşluqlarımı doldura bilim. Bir növ deyim, oxumaq ehtiyacım yaranmışdı ki, bunu hiss edirdim artıq. Bəl. O boşluğu illərimdə hiss edə bilirdim, Doğru. çünki o sahənin içinə girmişdim. Biz universitetə girəndə Mən suallarımdan biri budur ki, bəs mən necə bunları fərqləndirə bilərəm? Bizə belə bir şey gəlmişdilər ki, PR hansı ki nə marketoloq demək deyil, nə SMM demək deyil, nə bəzən çağırış mərkəzinin operatoru ilə qarışdırırlar. Bu bir çox ölkələrdə hətta bunu çağırış mərkəzinin operatoru ilə, bəzi yerlərdə bunu informasiya bələdçisi ilə, xüsusilə sərgilərdə və yoxdur ki, müəyyən yerlərdə informasiya bələdçilərindən qarışdırırlar. Bəzən olur ki, katibə ilə belə qarışdırırlar ki, ictimaiyyətlə əlaqələrdə, ictimai əlaqələrdə olan şəxsdir bu. Amma mətbuat bu, bə bəzən mətbuat kətibi də deyirlər, adi kətiblə <laughs> də nə qarışdırıb, fərqi yoxdur, yəni istənilən bir çox sahələrlə qarışdırırlar. O da nəyə görə olur? Çünki mən qeyd etdim də, bax, kommunikasiya mühəndisi insanlarla işləyən şəxs. Ona hmm. görə bunun qarışdırılır. Və marketinqdən arasında böyük fərqlər var. Hansı ki, marketinq daha qədimdir, daha qədim köklərə sahibdir. Birinci marketinq yaranı və marketinqin içərisində də ictimaiyyətə əlaqələr, reklam, SMM və sair. Burada bir çox şeylər marketinqin içərisindədir. Hmm ketin məhsulun daha yaxşı şəkildə satışına mm -hmm. eyni zamanda məhsulun hansı bir şəkildə insanlara çatdırılacağı hə, deyil də hə, deyil mm -hmm. məhsulun hansı bir şəkildə çatdırılması PR tərəfindəndir. Eyni zamanda rəqiblərdən daha üstün bir şəkildə göstərməyinə mm -hmm. bunların hamısı fəaliyyət məcmusu marketinq idarə edir. Mm -hmm. İctimai nələqələrdə isə bu tamamil fərqlidir. Burda isə məhsulu deyil də şirkətin imicini, etibarını qazandırır. Mm -hmm. Hansı ki marketinq fikirləşir ki, mən bu məhsulu hansı qiymətə satım ki, insanlar alsın? Mm -hmm. PYR fikirləşir ki, bu məhsulu mən hansı bir şəkildə insanlara təqdim çatdırım, təqdir, çatdırım. Hmm. hansı bir şəkildə təqdim edim. Yəni marketinqin qoyduğu o satış sasıb, tərəfinə də. Onlar da... icraata keçirədlər. Onlar təqdim edir. Təqdim edir. Təqdim e, edir. Təqdim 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 edir qurtmaqla, bir dəfə satmaqla kifayətlənmir PR. Bəli. Eyni zamanda o PR etimadını, etibarını hmm. qazanmalıdır ki, bu məhsul neçə dəfə olsa da satılsa, Eyni. almasa da belə başqasına almasa bunu tövsiyə etsin. Yaxşı, özü başqa vaxt gəlib alacaq. Bəli, bəli. Hı -hı. Gələcəyə bir növ sərmayə kimi baxılır PR. O imicini qorumaqla yanaşı, İngiliscədə belə bir söz var, ə, social trust, yəni sosial güvənc. Mhm yəni insanlar arasında belə bir PR bunu məşğul edir. Eynən, da, eynən, da. insanlara bir güvən verməlidir. Gəl, yəni, verməl mən bilib sizincə başa düşdüm. Mən çox xoşladım bunu. Aha. Mən həmişə bu dəfələrlə təkrarım açıq deyim. Mən indi ingilis dilindən bu self study öyrənmək üçün paketlər təqib. Mm -hmm. Mən insanlara həmişə deyirəm ki, bax mən məqsədim demirəm məqsədim satış deyil, bu düz olmaz. Mm -hmm. Amma yalnız satış deyil. Yəni məqsədim odur -hmm. ki, ilk öncə gəlin siz məni, mən sizi tanıyaq. Siz mənim nə təklif etdiyimi tam olaraq arxayin olun və güvən qazanın mən sizdə. Onsuz da bir zaman gəlib alacaqsınızsınız yəni. Siz and doğru şəkildə PR eləyirsiz. PR-ın elə özünü siz eləyirsiz. Bəli. Siz burada təkcə satış düşünmürsüz. Sizin əsas məqsədiniz burdadır ki, siz qarşınızdakı insanla necə bir şəkildə fayda verəcəksiniz. Necə bir şəkildə sizinlə qarşınızdakı insan arasında etibar olacaq? Necə sizə mən güvənə biləcəm? Siz bunu artıq mən düşünmədən, mən artıq bunu addımlar atmadan siz artıq bunu mənə hazır şəkildə verirsiz. Çünki siz bunu məndən qabaq istəyirsiniz. Siz elə PR-ın əsasını özünüz aparırsınız. Çox gözəl, aydın oldu. Və belə. Eyni zamanda PR-da doğruluq, dürüstlük və şəffaflıq önəmlidir ki, hansı ki yalandan bir şəkildə bunu göstərmək olmaz. Hansı ki saç şampununu saç tökülməsinə qarşı olan bir şampundur. Sən bunu insanlara yalan bir şəkildə çatdıra bilmərsən ki, əgər bu həqiqətən də saç tökülməsinin qarşısını almırsa, hı. bunu düzgün şəkildə insanlara çatdırmırsan ki, sənin artıq etibarın düşəcək saçlar. Qara, qara PR-ın olacaq saç. Düzdür, qara PR bir çox yerdə sənin dadına yetir. Amma bir çox yerdə də var ki, uzun vədələr səlam strateji deyil. deyil sağlam köklərə sahib olmaq lazımdır sənin PR-ında həmişə sağlam kök olmalıdır insanlar sənə bir şəffaflığına səmimliyininə davamlı şəkildə inanmalıdır Ayıxan üzr istəsəm bizə indi ağlıma gəldi mən bunu Biz, bunu sizə öncədə danışmalıyam bu influencerlar çıxırlar indi belə bir sahədə var bunun PR-nə varmı oxşarlığı elə Bəli, mənə ağlıma gəldi. Bəli, ya. bəli, bəli. Hansı ki, PR-ın ictimai kanallarından biri də, Hı -hı. hansı ki, bloqerlərindən, influenserlərindən istifadə məsələsidir. Amma yenə onlarda da bir şəffaflıq olmalıdır, bir inam olmalıdır. Bir ara görürdük ki, bloqerlərin, influenserlərin təqdim etdiyi məhsullar insanlar daha tez gedib alırlar, Aha. daha can yandırırlar. Amma bu günləri isə biz sosial mediadan insanlara şikayətlərini görürük kür, ki, "Flan bloqer mənə flan məhsulu təqdim etmişdi, amma mən bundan yaxşı bir nəticə əldə etmədim." Fullan vloggerin filan etdiyi məhsula xidmətə getdim amma bu gün yaxşı nəsə. Bax o, o mən isə bir şey deyim adını çəkməyəcəm. Bir dəfə bir texnologiya markasından biri mənə təklif elədi ki biz onların məhsulunu reklam edək. Reklam deyək də de, yəni danışaqdı bu influencer olaraq. Təqdimatını aparasız. Amma mən açıqca deyəsəm bilmən biznes baxımından bəlkə düzgün davranmadı. Amma mən məsalan adını çəkecəm. Apple məhsulunu çox sevirəm. Onların keyfiyyətinə inanıram. Çox dayanıqlıdır, çox rahatdır istifadəsi. İndiyə qədər bir bəs ilə problem görməmişəm. Və o isa fərqli şirkət idi. Mən özümcə belə düşündüm. Ki, Mən necə misal üçün özüm Apple-ın saatını taxıxa, fərqli brendin saatını öz səhifəmdə təbrik edə bilərəm. Səbəb insanlar görməzmi axı? Sən bunu istifadə etmirsən misal üçün, yəni. Ona görə də siz misal üçün bəzi dediniz bayaqlar bloqerlər bunu edirlər. Tax ki özü Range Rover sürür, amma müəyyən müddətçi bu yeni Çin şirkətlərinin təqdim etdiyi maşınları, amma o düz gəlmir axı. Yəni real həyatda insanlar görür ki, sən bunu sürmürsən, istifadə etmirsən. O dedinizə müəyyən müddətə çatır dadını o şirkətdən, özü müddətçi güvən o kırılır sanki. Böyle böyle gelir. Aynal. Bax indi mən sizə bir söz deyim. Hansı ki, onların da demək ki, PR mütəxəssislərə ehtiyacları var. PR-ın özündə o insanların, hansı ki, bloqerlərdir, influencerlərdir, bunları təqdim edəndə onların bir imici olmalıdır. İmici formalaşması məsələsi var PR-da belə bir strategiyasında. İmici formalaşma deyəndə insanlar imişliyəndə ağıllarına nə gəlir? Saqqal saxlamaq gəlir, burnun estetik əməliyyatı gəlir və yax da ki, fərqli geyinmək gəlir. Xeyr, imiş təkcə geyinmək, müəyyən saqal, gözünə eynək taxdım, mən imici fərqli bir şəkildə gətirdim, oxuyan bir imicə gətirdim. Xeyr, əslində imic demək bu deyil. Hmm. İmic demək, bax siz də deyirsiz, mən əgər bu günləri Apple məhsulunu istifadə edirəm, amma gedib Samsungun məhsulunu insanlara təqdim edirəm, bu düzgün bir şey deyil. deyil. Onda görərsən, hmm. Samsung məhsulundan da digər videolarını çəkəndə, çəkəndə, digər məl. hardası olanda təqdimatlarını, onda onu eləyəsən, sən ona yaxın hiss etməlisən. Brendə özü yaxın o, hiss etməlisən ki. Nə, ki hə, etməl. ondan sonra sən bu brendi təqdim edəsən Baya. də, yox əgər mən başqa bir avtomobil sürürəm, amma bu günləri Azərbaycan ona gələn yeni bir Yaponya istehsalı olan avtomobilin gedirəm təqdimatını edirəm, video çəkirəm ki, çox qəşəfdim. Yaxşıdırsə özün sürdə, niyə bu başqa avtomobil? Yəni çünki biz biz ancaq kamera qarşısında deyil yoxsa biz sabah orada, burada, restoranda, küçəcə, bayırda, bu bəli, insanlar olsunlar, bunu görmək. Bəli, sən imic yaratmaq var. Sən artıq o imic çətirivə, sən artıq yağış keçirtmiş bəli. olacaqsan. Onda da. biz deyə bilərik məsələn, əslində o şirkətlər özləri də səf seçimləyirlər bu bloqerləri falan filanı PR kimi istifadə etməklə. Bəli, bəzi şirkətlər var ki, bunların özlərinə segmentlər. Amma bəzi şirkətlər də var ki, onlar əvvəlcədən razılıq mələdilər ki, bloqerlərdən mm -hmm, sən ancaq bu məhsuldan istifadə edəcəksən. Hətta kafedə də, qıraqda da fər müqavilədir. Yəni elə bir edir. yerdə, müqavilədə. Mm -hmm, Məsələn, mən indi adını çəkmək istəmirəm. Bizim Azərbaycanın bir xalq artisti var idi, indi rəhmətə gedibdi. Və o bir gül şirkəti yeni çıxmışdı Azərbaycanda və indi də məşhur gül şirkətlərindən bir idi. Onunla müqavilə imzalanmışdı ki, sən hansı konsertdə olacaqsansa, sən hansı bir, -bir istə i̇şte olacaksansa ancaq bizim tərəfindən gəlmiş gülləri qəbul edəcəksən. Burada bir prinsipiylik var. Burada olar. Başqa bir tərəfdən gülləri gəlməsi. İstəmirəm güllər sən müqaviləyə imza atma, e, biz başqasını tapaq. Mə? Bəli. Başqasını amma... tapaq, başqası ilə bu anlaşma elə, amma bunu sənlə ediriksə, sən ancaq bizim gül şirkətimizdə olan gülləri təqdim etməsin. Hı -hı. Yəni əsas doğru olan PR budur. Hı -hı. Yox, əgər mən bu günlər başqa marka istifadə edirəm, başqa marka təqdimatına aparıram e, və bu səmimi görünmür. Heç dəil, bu artıq PR etikasından çıxmış olursan sən. PR-da etika deyilən bir şey də var. Sən artıq o PR etikasının sağa ullaşırsan. Sən özünün imicində zərər gətirirsən. Mən bunu qarşılaşdırmasınlar. Mən buraya sizə geleyim. deyim, tez-tez qarşılaşdığım bilməselər də bu ingilis dilindən. Deməli, bu məşhur bu günlərlə elə bloqerlər falan filan bəzən gedirlər kurslara və kursların da daim reklamlarında o oturur o müğənni sanki buna dəstəy verir və bunu hesabınız. Deyir. Mən deyirəm ki, valla, bu sağlam yol deyil. Və heç bir zaman əsasən mən özüm indiyə qədər bir dənə bloqer, bir dənə müğənni falan olsa, onları dəstəkləyib onunla şəkil və ya da ki post paylaşmamışam güman olsun də bir ki niyyətin gestora mətir üzdə 99 faiz hallarda o tip bilimsal hallar. Yəni çünki hə göstərdin, sonra nə oldu? Əspe soruşulmur, öyrəndikmi bunu? Hardadır bu? Yəni sadəcə belə və insanlar da bunu müşahidə edir. Yəni, siz düşünməsiniz ki, insanlar görür, insanlar görür, yaxşı analiz də edə bilirlər. Ona görə bu mənada ki, bizim danışdıq PR bəli, səmimi olmalıdır, dürüst də olmalıdır ki, davamlı şəkildə bunun ardı gəlsin necə deyirlər. Əcəbə, vaxtımız azalır, bir dənə sualım var. Bunu indi birisizdə hər kəs şey sosiallaşan və hər şeyin də internetə gələn bir dövründə, xüsusilə xüsusilə şəbəkələrə gələn bir dövrdə PR və sosial şəbəkə bu necə tənzimlənir bu digital? dəvrimizdə. Bəyəklər siz məndən bir sualla soruşdunuz ki, PR-ın SMM-in fərqini soruşdunuz. Hansı ki, bəzən PR-ı SMM-lə də qarışdırırlar. O da nəyə görə sosial mediyalarda o insanların təqdimatlarına görə qarışdırırlar. Amma SMM deyəndən mən insanlı gəncləri, özüm də gəncəm, öz həmyaşıdlarımı deyim ki, çox istəyirdim ki, uzaq olsunlar. Hı. Ona görə ki, çünki təm marketing tortunun bir hissəsini öyrənməkdənsə, digital Hı. marketing-in tortunu öyrənsinlər ki, bir neçə il sonra da bu sahə daha çox aktivləşəcək və bu sahə daha dərindən bilsinlər. So, Deyir o, kamil bir palancı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqda. Yarımçıq bir papaqçı olmaxtansa nizamgə acəb neç vaxt sözləri köhnəlmir də, həmişə o yaddaşlarda Aktual. qalır, iz qoyur. Aktual mövzudur. Bütün mövzularımıza gəlib dəyir toxunur, gəlir. O orta öyrənmək lazımdır. Və bəzən də SMM-i nəyə görə PR-dan qarışdırılır? Çünki SMM sosial medianın minicərləyiylən ibarət olan bir sahədir Hı -hı. və PR-da da ənənəvi PR məsələsi var ki, ənənəvi PR-da biz televiziya, radio, jurnallar, qəzetlər nəzərdə tuturuqsa, rəqəmsal PR-da isə bu günləri biz saytlardır, videolardır, hansı ki, ən çox da sosial media kanallarıdır. İctimaiyyətlə əlaqələrin sosial media kanallarıdır. Sosial media kanallarında da düzgün şəkildə amma bu təqdimatlara aparılmalıdır. Bəzən ona görə də qarışdırırlar ki, çünki hər ikisini düşünürlər ki, satışa xidmət edir. Mm -hmm. Amma PR təkcə işi satmaq Saxt deyil baxın. Biz bayaq dedik. Biz bunu bəli, bu bəli. imic yaratmaqdır, güvən hmm. yaratmaqdır. O satışı davamlılığa gətirməkdir. Bir dənə satdım, getdim yox. Əşəm, Eyni zamanda əşəm. insan əşəm. bunu davamlı olaraq tutmalıdır ki, mən bu məhsulu aldım, bir dənə məhsulu aldım, getdim yox. Mən bunu ikinci dəfə də almalıyam. Yani, bu məhsulun başqa bir versiyası varsa, bunu da alım da. PR-ın hmm. işi budur. Ona görə SMM-lə PR burada fərqlənir və rəqəmsal PR-ın da bu gün dünyamızsa gücü böyükdür. Çünki 8 milyarda yaxın dünyada insan var, var və bunu 5 milyarddan çoxu artıq bu günləri internet, internet istifadəçiləridir. Istifadə. Və sən ancaq internet vasitəsilə sən daha yaxşı şəkildə tanına bilərsən, daha yaxşı şəkildə satışlar vədə bilərsən. Təbii ki, burada sənin yenə unikallığın önə çıxmalıdır, fərqliliyin önə çıxmalıdır. Hansı bir şəkildə, necə bir şəkildə sən təqdim edirsən. Mükəmməl. Yəni mənə biz indi nə aydın oldu? SMM-in işi sadəcə olaraq bacardığı qədər çox insana yaymaqdır. Amma PR-ni Biz hamıya satmırıq. Biz öz dəyər sistemimizi göstəririk bəli. və bizdən istəyən bizim dəyərimiz. O Apple şirkətindən biz sizdə bəli. də sərvətimiz oldu. Bəli, Apple bəli. baxmayaraq ki, Microsoftdan az satış yeri bu operating system və daha çox pul qazanır. Amma qayaraq. daha yaxşı etibarlıdır eyni zamanda. Həm onun keyfiyyətini önəmsliyir ki, yəni düşünürlər ki, mən gedib başqa markanın telefonunu almaqdansa tez-tez dəyişməkdən sə bir az daha çox pul qoyaram, bu markanın telefonunu alaram, çünki bunun keyfiyyət, keyfiyyət anlayışını bizim artıq şuuraltı olaraq beynimizə yükləyiblər. Necə ki PR artı şuur altı PR-ın gücü mm, önəmlidir. Mm. Təxtəl şuurumuza keçən PR-ın o texnikaları önəmlidir. Bə o böyük markalar var ki, onlar artıq öz PR-larını şuur altı ilə keçirdilər. Maraqlı deyil? Yəni o 10 nəfər adamı satacaq, 5 nəfər adamı satacaq. Onun keyfiyyəti var, onun öz təqdimatı var. Sizə keçən dəfə belə bir şey də demişdim. Deyirəm ki, mənim evdə oturan nənəm, o orta təhsilli bir qadındır. Hansı ki, o ancaq televizora baxır və onun ki maraqlı deyil Hermes çantasına, panir yoxsa tanımuram, maraq heç onun nəvəsi belə götürsə belə ona maraqlı deyil. Oncun ancaq maraqlıdır ki, şəkəri vardı. Şəkər dərmanının ən yaxşısı harda satılır? Ən yaxşı şəkər dərmanı, ən yaxşı təzyiq dərmanı nədir? O ən yaxşı, onun hansı parçona yaxşı olar? Hardan parçanı almaq yaxşı olar ki, biraz daha uzun müddətli gecisə. <laughs> Hər hansı kütləsinə görə ha. o təqdimat aparılır, insanların şuur altına müəyyən texnikalarla həyata keçirilir. Çox sağ olun Aydaxan, vaxtımız azalır, amma dediyim kimi olaqlar, mən bu mövzunu davam edəcəyəm. 2 daha bölümümüz olacaq, inşallah, onları da qaçırmayın. Özünüzə yaxşı baxın, növbəti bıraqlıq